sinaların verməyə qabağı qorxurdular. Rüfət tək öz sinasını verdi qabağımızda qarşı. Gəb indi bilək Rüfət söylürlər. Filankəs filan qədər slok oturub, basman qədər slok oturub. Və slok oturma ilə dörü, əziyyətdə nə əziyyət çəkib o? Filankəs 20 il slok oturub, harada slok oturub, bir dənə kamerada qalıb, vəsə, yemək gətirirlər, peridası gətirirlər, televizori, milvizori, hər cür şərait olur. Belə slok oturmaq dörü o. Slok oturmaq odur ki, projarka görəsən, əziyyət görəsən. Rüfət, Rüfət, dururlar indi danışırlar. Rüfətin belə deyirəm, Rövşən üçün çəkdiyi əziyyəti heç kim çəkməyib. Rüfətin Rövşən üçün çəkdiyi əziyyəti heç kim çəkməyib. Mən bu şeyləri xoşlamıram, sosial şəbəkədə paylaşmağı. Burası cavanların başın gidiklərinə görə mən burada durub danışıram. Rüfət tək başına bütün uğurlarla üzbəyəz gəlmişdi. İndi də onun qabağına çıxan yoxdur, indi də Rüfətin qabağına çıxan yoxdur. Ancaq belə dursunlar, yetim sabir kimlərin versinlər qabağı, söyüş söyməklə, camatı acılamaqla, camatı durub namusuna, qeyrətinə toxunmaqla elə bilər bunlar bomba oğlanlardır. Hamı bilir kim kimdir, hamı gözəl tanıyır kim kimdir, hamı bilir nəyə də spasobnadır. Prosto onlar çaqqaldılar, vallahi deyirəm, onlar çaqqaldılar, onların yenə deyirəm, amma onların nəslində elə bir kişi yoxdur bizlərdən üzbəyiz gəlsinlər. Nəslini axtar elə bir kişi yoxdur bizlə üzbəyiz gəlsinlər. Şərəfsiz yığını, şərəfsizlər. Camatın anasını batsın, camatı zapretdən qıraq söyməklə, vallahi deyirəm, onlar özü-özü alçaqlıqlarını göstərirlər.